Demokrat partiyasından prezidentliyə ilk qadın namizəd olacaq Hillary Clinton Ağ Ev uğrunda mübarizəyə ilk dəfə 2008-ci ildə qoşulmuşdu. Onun siyasi kampaniyasında könüllü kimi çalışan ictimai fəal Bəxtiyar Hacıyev Skype vasitəsilə proqrama qoşulur. Bəxtiyar bəy, Hillary Clinton son primerlərdən sonra Amerika tarixində ilk dəfə olaraq qadının prezidentliyə nominasiya ediləcəyini elan etdi. Siz bu xəbərləri necə qarşıladınız? Bunu gözləyirdinizmi? Əslində bu gözlənilən bir xəbər idi. Sadəcə olaraq mən bunu 2016-cı ilin təxminən mart-aprel aylarında gözləyirdim, amma onun rəqibi Bernie Sanders kifayət qədər uğurlu bir kampaniya apardı və bu xəbər gözlənilən olsa da iyun ayında artıq dəqiqləşdi. Siz 8 il əvvəl Hillary Clinton'ın seçki kampaniyasında könüllü kimi çalışmışsınız. Seçki kampaniyası nə ilə səciyyələnirdi? Hazırki kampaniya ilə sizcə 8 il bundan əvvəlki kampaniya arasında fərq nədədir? Əslində kifayət qədər çox fərqlər var idi. Birinci fərq ondan ibarət idi ki, 2008-ci ildə kifayət qədər güclü rəqiblər var idi və bir çoxları Hillary Clinton-u və yaxud Joe Biden-ı və yaxud John Edwards-ı favorit kimi göstərirdi və demək olar ki, heç kim Barack Obama-nı, gənc senatoru favorit namizədlər arasında göstərmirdi. Amma ilk seçkidə, Iowa ştatında keçirilən seçkilərdə Barack Obama bütün Amerika seçicilərini təəccübləndirməyi bacardı və demək olar ki, seçkinin startını sıfırladı və ondan sonra artıq əsl rəqabət başladı. Və kifayət qədər də güclü bir rəqabət seçki kampaniyasının sonuna qədər Hillary Clinton və Barack Obama arasında getdi. Başqa bir fərq ondan ibarət ki, istənilən halda əgər Barack Obama da namizəd olsaydı, Hillary Clinton da namizəd olsaydı, bu artıq bir tarixi bir mərhələ idi. Çünki Barack Obama namizəd və prezident olsa, Amerikanın ilk qara dərili prezident olacaqdı. Əgər Hillary Clinton namizəd olsaydı, ilk qadın namizəd və prezident olasaydı. Amma mənim şəxsi müşahidələrim onu göstərirdi ki, Amerika seçiciləri ard-arda iki ailənin Amerikanı idarə etməsindən artıq bezmişdilər və onu istəmirdilər. Yəni, əvvəlcə ata Bush-un prezident olması, sonra ər Bill Clinton-un prezident olması, ondan sonra oğul Bush-un prezident olması və əgər Hillary Clinton seçilərsə, artıq təxminən 20 il müddətində iki ailənin prezidentliyi olasıydı və buna qarşı bir müqavimət hiss edirdim. Və başqa bir fərq də ondan ibarət idi ki, həmin dövrdə Hillary Clinton arxada qalan namizəd idi bütün göstəricilərinə görə, baxmayaraq ki, fərq indikindən az idi. Amma 2016-cı ildə öndə gedən namizəd idi. Yəni, 2008-ci ildə əgər o Barack Obama-ya müxtəlif hücumlar edərək əgər ona çatmağa çalışırdısa, indi vəziyyət başqa cür idi. Bu dəfə, bu seçki kampaniyasında o öndə gedən namizəd idi və Bernie Sanders ona hücum edən tərəf idi və Hillary Clinton artıq tək Trump-a qarşı kampaniya aparmaq yox, həm də Bernie Sanders-in başlatdığı kampaniyaya cavab vermək məcburiyyətində qalmışdı və buna görə də seçki bu qədər uzanmışdı. Bəxtiyar bəy, siz kampaniya müddətində 2008-ci ildə xanım Clinton-la görüşə bilməmişdiniz. Görüşünüz Bakıda, sizin həbsdən azadlığa çıxmanızdan sonra baş verdi. O görüşdə Hillary Clinton sizin kampaniyada könüllü kimi çalışmanıza necə reaksiya verdi? Əslində, 2008-ci ildə bizim Hillary Clinton-la da, Bill Clinton-la da və onların övladları Chelsea Clinton-la da bir görüşümüz olmuşdu New Hampshire ştatında könüllülərlə. Ancaq o görüş təkbətək görüş deyildi. O görüş könüllülərlə ümumi görüş idi və çox qısa olmuşdu. Amma 2012-ci ildə mən həbsdən azad edildikdən 2 gün sonra Bakıda təkbətək bizim görüşümüz olmuşdu və mən düşündüm ki, mənim 2008-ci ildə Hillary Clinton-ın seçki kampaniyasında könüllü olduğumu qeyd etmək lazımdır və mən özümü təqdim etməyə başlayanda, o məqama çatanda xanım Clinton dedi ki, təqdimata heç bir ehtiyac yoxdur. Mən səni müdafiə etmiş bir şəxs kimi səni kifayət qədər yaxşı tanıyıram. Yaxşı olar ki, bəzi məsələləri müzakirəyə başlayaq. Və sonra biz əvvəlcə onun Milli Demokratiya İnstitutunda etdiyi bir çıxışdan
Ərəb ölkələrində baş vermiş proseslərdən, demokratik cəmiyyətlərdə risklərin necə üzə çıxmasından, avtoritar rejimlərdə necə o risklərin sabitlik adı ilə boğulmasından danışdıq və bir də siyasi məhbusların müdafiəsi ilə bağlı bir fikir mübadiləsi oldu və o mənim müəyyən məsələləri yanaşmamı soruşdu və sonda qeyd elədi ki, mən bütün yanaşmalarla razıyam və şadam ki, belə deyək, oxşar yanaşmalarımız var və hiss edirəm ki, analizləriniz siyasi proseslərə qiymət verməyiniz kifayət qədər doğru qiymətdir və buna görə də ümid edirəm ki, gələcəkdə sizinlə hər şey yaxşı olacaq. Mən bu sualı sizə əvvəllər də müsahibələrimiz zamanı vermişəm, amma bir də soruşmaq istəyirəm. Xanım Clintonla bugün görüşsəniz, onunla nə haqda danışmaq istərdiniz? Əslində, mənə elə gəlir ki, hər bir azərbaycanlı xanım Clinton kimi, yəni onun miqyasində bir şəxslə görüşsə, birinci növbədə Azərbaycanın ərazi bütövlüyünün təmin olunması üçün və Azərbaycanın qonşuları ilə sülh şəraitində yaşaya bilməsi üçün Ermənistanla Azərbaycan arasında olan Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həll olunması üçün Amerikanın daha aktiv fəaliyyət göstərməsi barədə danışardı və eyni zamanda Azərbaycanın təkcə Ermənistan yox, həm də digər qonşuları ilə və qonşularından gələ biləcək təhdidlərdən xilas etmək üçün, Azərbaycanın öz müstəqilliyini qoruya bilməsi üçün və Avropanın inkişaf etmiş ölkələrinə, həmin kluba üzv olması üçün Amerikanın göstərə biləcəyi dəstəkdən danışardı. Çox sağ olun, Bəxtiyar bəy. Təşəkkür edirəm müsahibəyə görə. Siz də sağ olun.